Məncə Erməniyə xidmət edən bizim bu cür vəzifədə olan adamlarımız var. Hərbi prokuror, bu Xanlar Vəliyev özü bu cür bizim düşmənlərimizə xidmət edir. Bu açıqlaması ilə də birbaşa Erməniyə xidmət elədiyini təsdiqlədi, etiraf elədi, boynuna aldı. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamil Emindir. Bugünkü qonağım isə Klassik Xalq Cəbhəsi Partiyasının sədri, hörmətli Mir Mahmud Vəliyevoğlu. Mir Mahmud bəy, xoş gördük sizi. Şamil bəy, sizi və sizin izləyicilərinizi salamlayıram. Hamınızı xoş gördük, hörmətli xanımlar və bəylər. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm Mir Mahmud bəy. Mir Mahmud bəy, bilirsiniz ki, ilin əvvəlindən kommunal xidmətlər, qazın, elektrik enerjisinin, suyun və digər xidmətlərin qiyməti qaldırılıbdır. Ancaq bugün Milli Məclisdə 266 adda dövlət rüsumunun qaldırılması ilə bağlı da qanun layihəsi daxil olub və bu qiymətlər qaldırılıbdır. Ən pisi də odur ki, bu qiymətlərin, qaldırılan qiymətlərdən deməli bu dərman vasitələrinin dövlət qeydiyyatı 100 manatdan 150 manata qaldırılıb. Həmçinin gigiyenik sertifikatın verilməsi üçün rüsum 15 manatdan 25 manata qaldırılıb. Baxın, bilirsiniz ki, ölkə əhalisinin sağlamlıq durumu kifayət qədər normal deyil. Bu halda ümumiyyətlə bu rüsumların qaldırılması nə dərəcədə doğrudur? Bu hökumət bununla nə etmək istəyir? Azərbaycan hökuməti vətəndaşlarımızın qəsdinə durub, onları çöləklə imtihana çəkir, onların bu vəziyyətindən istifadə edir və bütün bu məsələlərlə bağlı hakimiyyətin yürütdüyü siyasət, xüsusilə sosial-iqtisadi siyasət, doğru siyasət deyil, yanlışdır və vətəndaşın əleyhinədir. İndi bütün sahələrdə siz qeyd elədiyiniz kimi bağlaşma gedir. İndi bunları deyəcəklər ki, bu 266 adda dərmanların və onların deyək ki, o sonra gigiyenik... Özür istəyirəm, 266 adda başqa-başqa əmlakın adlarında keçməsi təkcə dərmanların yox. 266 istiqamət üzrə. Bəli, ayrı-ayrı istiqamətlər üzrə bu bahalaşma, rüsumların, dövlət rüsumlarının qiymətinin qaldırılması məsələsi bütövlükdə bəziləri, bəzi cəhətləri. Odur ki, məsələn, deyək ki, qeydiyyatdan keçməkdir, nə bilim, sertifikat almaqdır, filandır. Bunu normal qəbul eləmək lazımdır. Dünyada da belə hallar var. Amma daha bütövlükdə bu məsələ Azərbaycan hökumətinin özünün mahiyyətinə uyğundur. Amma insanlarımızın yaşayış tərzinə uyğun deyil. Onların mövcud vəziyyətinə uyğun deyil. Hakimiyyət vətəndaşını çörəklə imtihana çəkir. Hakimiyyət vətəndaşının qəsdinə durur. Burada Amerika kəşf eləmirik. Birbaşa məsələnin adı budur. Mirman bəy, bilirsiniz ki, ölkə üzrə icbari tibbi sığorta tətbiq olunub. Ancaq hər kəs xəstəxanalara müraciət edərkən bu icbari tibbi sığortadan normal şəkildə faydalanmadığını qeyd edir. Elə biz özümüz də bu prosesi görürük. Baxın, siz özünüz ölkə əhalisinin sağlamlıq səviyyəsini necə dəyərləndirirsiniz? Dərman vasitələrinin qeydiyyatının qaldırılmasını doğru hesab edirsiniz ki, bu da üstəlik icbari tibbi sığortanın bu normal şəkildə xidmət göstərilmədiyi halda. Məsələlər, üzr istəyirəm, bilərəkdən bu cür planlaşdırılır və gerçəkləşdirilir ki, Azərbaycan insanı bu və digər məsələlərlə bağlı narahat olsun, işi qaydasında olmasın, əsəbləşsin, daha çox yəni get-gələ düşsün və bütövlükdə bu indiki mövcud durumda da biraz da onun o ömrü onsuz da qısadır, biraz da ömrü qısalsın. Məsələn, məsələ budur. Dedim, ona görə dedim ki, başlanğıcda ki, hökumətimiz öz insanımızın, Azərbaycan vətəndaşının qəsdinə durur. Mimad bəy, bu 266 adda dövlət rüsumunun qaldırılmasını deməli Maliyyə Nazirinin müavini Azər Bayramov belə izah edib ki, elə bir hal yoxdur ki, biz inflyasiyadan yüksək rüsum müəyyən edək. Yəni, inflyasiya ilə əlaqələndirib bu qiymətlərin, rüsumların artırılmasını. Bax, indiki halda Azərbaycanda işləyən əhalinin, sözsüz ki, nə qədər də işsiz əhali var, işləyən əhalinin maaşını inflyasiyaya cavab verdiyini demək olar mı? Əgər hökumət özü bu inflyasiyaya uyğun qiymətləri qaldırırsa, buna uyğun da əhalinin adekvat da qiymətlər maaşlarını qaldırır mı?
bizdə məsələlər, üzr istəyirəm, o kimin nə cavab verməyindən, hansı nazirin, nazir müavininin məsələyə necə münasibət bəsləməyindən asılı olmayaraq vəziyyət göz önündədir. Yaşayışımız da göz önündədir. İnsanlarımızın maaşları da, orta aylıq əmək haqqı da hamı bunu gözəl bilir. Yəni sadəcə olaraq indi cavab vermək xatirinə cavab verirlər. Bu məsələlər, bu sizin bu istiqamətli suallarınızın cavabını birincində dedim. Yəni xüsusi olaraq onu dedim ki, insanımızın qəsdinə durub hökumətimiz və həm də Allahın verdiyi ömür, ömür Allah yanındadır. Amma hakimiyyətin ömrü isə vətəndaşın istək varusundadır, xalqın, seçicinin özünün yanındadır. O istəsə hakimiyyəti dəyişə də bilər, hakimiyyəti də hökumətin ömründə qısa ömürlü edə bilər. Amma bunu da hələ ki etmir. Bilirsiniz ki, bu oktyabrın 16-sında sonuncu bağlaşmadan sonra prezident əhalinin sosial rifahının yaxşılaşdırılması məqsədilə əlavə tədbirlər barədə sərəncam imzaladı. Eyni zamanda bundan sonra ehtiyac meyarı 170 manatdan 200 manata qaldırıldı. Yaşayış minimum isə 196 manatdan 205 manata qaldırıldı. Baxın, bütün bu addımlar fonunda bu bağlaşmanı bayaq da o sualı verdim, ona yanaşı bir sualdı. Yəni, bax, bu atılan addımlar buna uyğundur mu? Bu qiymət artımına uyğundur mu? Qətiyyən uyğun deyil. Qiymət artımı ilə bağlı axırıncı dediyiniz belədir də 9 manat fərq elədi. Bəli, yaşayış minimum 9 manat. Bəli, 9 manat fərq elədi. Bəs görək indi bu hal-hazırki vəziyyətdə bağlaşmada nə qədərdir? Bizim o bağlaşma neçə manatdır, neçə faiz təşkil edir, baxın rəqəmlər səsləndirirsiniz, bunları deyirsiniz. İlham Əliyev bu sərəncamında demişdi ki, əhəmiyyətli dərəcədə dəyişik olsun. Sən demə, əhəmiyyətli dərəcə 9 manat demiş. Əhəmiyyətli dərəcə bundan ibarət demiş. Və bu da doğru deyil və bizim bugünkü vəziyyətimizə də uyğun deyil. Yəni, bu qiymətlərin artması, bağlaşma və maaşların, deyəşimin əmək haqqının artması adekvat deyil, tərs mütənasib edir. Mimam bəy, yəqin ki, bugün mətbuatı izləmişsiniz. Bu məlumatı da bir bölüşmənizi istərdim. Hərbi prokuror Xanlar Vəliyev jurnalistlərə açıqlamasında deyib ki, tətil işində 100-dən çox şəxsə müxtəlif formada fiziki zorakılıq tətbiq olunub. O bildirir ki, hərbi prokurorluq istintak müddətində obyektiv olmağa çalışıb, buna nail olub. Siz Xanlar Vəliyevin dediyinlə razısınızmı? Yəni, həqiqətən 100-dən çox adam mı işkəncə görüb, onun dediyi kimi, yoxsa çox adam işkəncə görüb mü? Bu, Xanlar Vəliyevin nəhayət danışması çox yaxşı bir hal oldu. Və həm də bilindi ki, Xanlar Vəliyevin dedikləri, həm də indiyə qədər bir sıra siyasilərin dedikləri ilə üst-üstə düşdü. Belə çıxır ki, ya kimsə kiminsə, deyək ki, informatoru idi, məlumat filan belə və yaxud deyək, hələ belə demək mümkündürsə, güya ki, bu aparılan iş haqqında kimlərinsə daha ciddi məlumatları varmış və hərbi prokurorun dedikləri ilə bəzi adamların dedikləri üst-üstə düşdü. Amma reallıqla qətiyyən üst-üstə düşmür onun dedikləri. O, düzdür orada bir sıra etiraflarda bulunur, insaf naminə bunu demək lazımdır və o etiraflarda bulunur ki, bu məsələlərdə kimlər olub, nələr olub, o necə bu məsələlərə yəni, hərəkət edib və münasibət bildirib və özü ilə bağlı dedikləri, mavini ilə bağlı, Respublika prokurorunun mavini ilə bağlı və köməkçiləri ilə bağlı dedikləri çox normal bir məsələdir, açıqlamadı. Amma vaxtı ikən bu məsələlərə münasibət bildirəndə nağıl adlandırdığı kimi, indi də nağıl danışmağa başladı hərbi prokuror. Xanlar Vəliyevin ad çəkməsi, Azərfiyyət bunun qurucusunun və bu 9 ay tamam olur yaxınlarda. O, deməli, Qurban Məmmədovun apardığı bu təbliğat, orada çıxış eləyənlər, bu ictimai istintaq, o hamının gözünün qarşısında bir ictimai istintaq gedir Azərfiyyətində və digər kanallarda deyilənlərə münasibət də bildirdi. Ermənilərin maşasıdır deyib şəxsən. Elə Qurban Məmmədov və onun kimləri təbliğ edirlər. Təbii ki, hamının şəklini çəkməyə başladı, bu belə deyək. Bunu dedi və unutduğu bir şeylər oldu. İndiyə qədər onun haqqında deyilənlərə heç birisini aydınlığı gətirmədi. Şər kampaniyası, böhtən kampaniyasını davam elətdirdi. Bu görəvdə olan adama bunu yaraşdırmaq olmaz. Amma bu ağılda olan adamın, elə bilikləri hələ azdır, hələ daha çox danışmalıdır bu adam deməlidir. Yəni, hərbi prokuror
ağıllı hərbi prokuror olsa, məntiqli hərbi prokuror olsa və deyək ki, bütün baş verənlərə münasibət olsa, birincisi Azərfirdimə Qurban Məmmədova bu iş aparanlara bir sağ ol deyər. Və onları adlandırmaz ki, bu erməni maşasıdır və s. Məncə erməniyə xidmət edən bizim bu cür vəzifədə olan adamlarımız var. Hərbi prokuror, bu Xanlar Vəliyev özü bu gün bizim düşmənlərimizə xidmət edir. Bu açıqlaması ilə də birbaşa erməniyə xidmət elədiyini təsdiqlədi, etiraf elədi, boynuna aldı. O cürədən bizim Müdafiə Nazirliyi və Nazirin özü və onun o qurumlarda təmsil elədiyi adamların, erməni mənşəli adamların olması, arvadı ilə bir yerdə orada deyək ki, iş görməsi və s. Bunlardan bu adam elə bilin ki, belə doğru nəticə çıxartmayıb. Bu eldə məşhur bir misal var, bir atalar sözü var. İyi bilir, tərs oğlayır. Yəni, o başqa yerdədir, amma tamam başqa yerə gedir. Və bu əgər bunun bütün bu məsələlərdə, indi Azərfirdimi günahlandırmaq, orada çıxış eləyənləri, o Qurban Məmmədov və başqaları filan erməni maşası adlandırmaq özünü müdafiə xarakterlidir. Yəni, özünü müdafiə eləməkdən ötürü deyir. Xanlar Vəliyev bugünkü açıqlaması ilə özü ruhi həyəcan vəziyyətində olduğunu bir daha göstərdi və o çıxış yolu tapa bilmir, verilən konspektdən danışır. Hətta bu məsələlərlə bağlı, son baş verənləri dəyərləndirmək qabiliyyətində deyil özü və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının bu zərər çəkənlərindən görüşməsi, görüşdən sonra kütləvi ərizələrin artıq təqdim olunmasının saxlanılması və bir neçə nümayəndənin deyək ki, qəbul edilməsi baş prokuror tərəfindən, qəbul olunan sənədlərin də deyək ki, hərbi prokurorlara təkrar göndərilməsi Xanlar Vəliyevi havalandırıb. Ağlını olan olmaz ağlını da başından çıxardıb. Başqa bir şey yoxdur burada. Qeyriyyədi bir şey yoxdur. O adam axı 102 və yaxud 103 deyir ki, zərər çəkən deyir, digər məsələlər deyir. Bunu bəli, elə onu deyəcəkdim ki, Azərfirdomun efirində 1700-dən çox hərbisinin işgəncə aldığı deyilir. Yox, yəni, bu rəqəmlər... Bir neçə min nəfərin, bunu məsuliyyətlə mən deyirəm. Bir neçə min nəfərin işgəncə görməsi haqqında məlumatlar var, şahidlər var və bunlar danışırlar. Bunlar özlərini qorumaqdan ötürü, kürsülərini qorumaqdan ötürü, həqiqəti örtbastır edirlər. 1767 rəqəmi rəmzi rəqəmdir, təxmini rəqəmdir. Bir neçə min nəfər var. Amma bu 1767-də 2000-ə yaxın adam olur da. Bir neçə min adam var ki, belədir. Və burada yüzlərlə adam artıq canlı olaraq münasibət bildirib. O yüzlərlə olan adamların az bir hissəsi o 103-ə daxildir. Az bir hissəsi. Çox cüzi bir hissəsi. Qalanları heç kəsin bilmədiyi, amma hərbi prokurorluğun bildiyi, Müdafiə Nazirliyinin bildiyi, amma bilərək gizlətdiyi adamlardır. Və bunlar üzə çıxdıqca çox məsələlər ortalığa gəlir və əslində hərbi prokuror olaraq Xanlar Vəliyev daha ciddi cavab verməli olacaq və bu cavab da elə belə cavab olmayacaq. Hə, indi Qurban Məmmədov qarala, Azərfirdimi qarala, başqalarını da qarala filan lap yaxşı. Bir qərar qəbul edəyim, deyək ki, bu tərtər hadisələrində işgəncə görmüş, qətlə yetirilmiş, işgəncə görmüşlərin özləri, qətlə yetirilmişlərin ailələri, günahsız həbs olunanların ailə üzvləri və s. Onları da danışdırmayın, qoymayın danışmağa və bu danışılan efirləri də bağlayın. Əslində, kursu belə götürməli idi bunlar. İndi biraz bu erməni maşası ilə hələlik kifayətlənir. Məncə, erməniyə xidmət edən elə bizim həm Müdafiə Nazirliyimizdə kifayət qədər generallar var, korpuslarda var. O cümlədən də hərbi prokurorluğu da var. Başda Xanlar Vəliyev, onun da müavini Şəfaət İmranov olmaqla hər birisi. Bunlar təksib olunmaz faktlar var ortalıqda. İndi bunu sən deyirsən ki, 9 aydan sonra ağıllanmışsan, cavab verirsən, düzdür. 9 ay əvvəl demişdim ki, nağıldır. İndi bəlli oldu ki, bu nağıl deyil deyə. İndi də belə deyirsən. Bizi bu istiqamətdə danışanları qaralamaq istəyirsən, yox. O, bu fikirdə qeyd edilir ki, biz ordunu təmizləməsəydik, çox pis vəziyyətdə qala bilərdik, bu qələbəni qazana bilməzdik. Sovet dövründə də böyük bir diviziya satqınlardan ibarət idi, satılmışdı. Yəni, doğrudan mı bunlar ordunu satqınlardan təmizlədilər, Xanlar Vəliyevin təbirincə desək? Xanlar Vəliyev yəqin ki, Vlasovu nəzərdə tutur, bir diviziya belədir. Xanlar Vəliyevdən təmizləmək lazımdır hərbi prokurorluğu.
o cümleden de Müdafiə Nazirliyində olan bir sıra adamları. Buradan təmizləmək lazımdır ki, ordumuz doğrudan da təmiz olsun və ordunun şərəf və ləyaqətini qorumaq hər birimizin borcumuzdur. Onun isə vəzifə borcudur, buna görə o maaş alır. Yəni, qərarlar düzgün olmalıdır, istintaq düzgün getməlidir, görün baxım söhbəti olmamalıdır. O gedib neynədir ki? Yəni, getməyinlə, gəlməyinlə filan. Məncə, yaxın zamanlarda məsələlərə biraz daha aydınlıq gələcək və İlham Əliyev də bu məsələyə mütləq və mütləq müdaxilə edəcək. Amma Xanlar Vəliyevin dili ilə yox, Xanlar Vəliyevin əli ilə, əməli ilə, hərəkəti ilə yox. Mimal Bey, bir başka meseleye de fikirlerinizi, dikkatinizi çekmek isterdim. Bilirsiniz ki, keçmiş baş prokuror ve səfir Eldar Həsənovun bir müddətli məhkəmə prosesi gedir. Onun bugünlerde de məhkəmə prosesinde huşunu itirerek yıxıldığı vəziyyətdə şəkilləri sosial şəbəkədə paylaşılıbdır. Bu da çox insanlarda farklı reaksiyalar doğurur. Sizce bak, keçmiş baş prokurorun sağlamlık durumunun ağır olmasına rağmen onun hapiste saklanılması ədalətlidir mi? Qətiyyən ədalətli deyil. Kim ne edibsə belədir. Bir yazı oxudum mən. Təşəkkür edirəm müəllifə. Səfər Məsələn Etibar Qərib'in yazısıydı. Deməli, Eldar Həsənov etdiklərinə görə yox, etmədiklərinə görə bugün məhkəmə qarşısındadır. Və Eldar Həsənov qədər Azərbaycan hakimiyyətinə Heydər Əliyevə və İlham Əliyevə sadiq olan az-az adam ola bilər. Və maraqlıdır ki, bu sədaqətli olanların əksəriyyəti də məhkəmədən və s. keçir. Hətta onlar bəzən bu və digər işləri belə sifarişlə və qanunları nəzərə almadan göstərişləri nəzərə alaraq yerinə yetiriblər və bu yol verilməzdir. Amma burada bir xüsusi hal var, indi yəqin ona görədir bu. Bu hakimiyyətə xidmət edənlərin, sədaqətlə xidmət edənlərin, bu hakimiyyətin tərkibində olub bugün, bax, məsələn, bu Xanlar Vəliyev kimi və digərləri kimi, nə bilim, Zakir Həsənov kimi adamların gələcəyi mütləq və mütləq Eldar Həsənovdan betər olacaq. Onlar amma haqqına olacaqlar. Eldar Həsənov isə sədaqətlidir. Eldar Həsənov o Əliyevlər hakimiyyətində daim sədaqətlidir. İndi bəzi belə məsələlər var ki, adamların adı çəkəndə bundan sui-istifadə edirlər. Azərbaycanda bir yaramaz bir ictimai rəy var, xoşa gəlməz və sosial şəbəkənin formalaşdırdığı, adamların biraz da belə deyək ki, qərəzli olaraq formalaşdırdığı bir ictimai rəy var. Yəni biz Eldar Həsənovu müdafiə eləyirik. Bu qənaətə gəlirik. Yox, Eldar Həsənovun bugünkü vəziyyətini müdafiə eləmək lazımdır ki, bu yol verilməzdir. Nə var ki, bunun ev dustağlığına bırakırsan, o kaçan beyin elen deyil, ama burada bir kısasçılık var. Nəsə var ki bu edilmədiyi, etmədiyinə görə qisasçılığı var və bu da yol verilməzdir. Bu da anti-insani bir məsələdir və ciddiliklə anti-insanidir və bu hakimiyyətin xüsusilə də ən kritik hallarda indiki hakimiyyətin möhkəmlənməsində Eldar Həsənovun müstəsna xidməti var. 95-ci il hadisələri yadınızdadır mı? 94-cü il hadisələri yadınızdadır mı? Bundan o baş prokuror gələnə qədər, o birinci müavinidir. O baş prokuror olana qədər olmuş, həmin zamanda olmuş bir baş prokurorun başına gələnlər yadınızdadır mı? 94-cü ilin oktyabr hadisələri, 95-ci ilin mart hadisələri hər kəsin yadındadır da, Əliyevlər hakimiyyətinin möhkəmlənməsində Eldar Həsənovun müstəsna xidməti var. Əliyevin Avropaya təqdim olunmasında, Heydər Əliyevin və təbliğ olunmasında onun müstəsna xidmətləri var. Bunu demirəm, bunu özləri bizdən qat-qat yaxşı bilirlər. Hansı ölkələrdə Heydər Əliyevin heykəlləri qoyulur, büstləri qoyulur, nə bilim, xiyabanlar açılır filan da, hətta Avropada, qoskocaman Avropada, demokratik Avropada belə təbliğatı gedir və s. Bunlar var. İndi yəqin burada başqa xüsusi qərəzli hallar var. Məncə hökm verənlər, söz deyənlər özlərini nəzərə almalıdırlar ki, bu gün dünən fərman verən, bu gün can verir, unutmamalıdırlar. Elə sizin son sözünüzlə sualımı başlamaq istəyirəm Mir Mahmud bəy. Dediniz ki, dünən fərman verən bu gün can verir. Sosial şəbəkədə də Eldar Həsənovun haqqında bu cür fikirlər səsləndirənlər var ki, kimlərinsə haqqında ədalətsiz fərmanlar, qərarlar veribdir. İlahi ədalət də artıq nəticəsini göstərir. Bunu bir ilahi ədalətin siz göstəricisi hesab edirsinizmi? Mən onunla razılaşıram. Mən hesab edirəm ki, inqilab öz balalarını yeyir. Vəssalam. Qiyam öz balalarını yeyir. Nəticə necə olacaq? Nəticə yaxşı olacaq. Yəqin ki, bəyən həddən sonra
İlham Əliyev baxacaq bütün bu verilişlərə, bütün bu görüntülərə, videolara və s. Yəqin ki, baxmamış deyil. Yəni, bu şəkillərə və s. Nəhayətdə özü qərarını verəcək. Onun məhkəməsini aparan kimdir ki? Heç kim. Eldar Həsənov da bunu bilməmiş deyil. Eldar Həsənovun zamanında da bu hallar var idi. Və Eldar Həsənov heç vaxt öz başına heç bir qərar qəbul etməyib. Ya Heydər Əliyevin, ya İlham Əliyevin göstərişlərini yerinə yetirib. Və salam, çox sadə. Çox sağ olun, dəyərli müsahibəçin. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun, minnətdar.